Azərbaycan muğam sənətinin korifeylərindən, Qarabağ xanəndəlik məktəbinin görkəmli nümayəndələrindən biri də Xan Şuşinskidir. Əsl adı İsfəndiyar olan böyük sənətkar 1901-ci il avqustun 20-sində Qarabağın məşhur tayfalarından olan Cavanşir sülaləsinə mənsub Aslan bəyin ailəsində dünyaya göz açır. Balaca İsfəndiyarın ustadı İslam Abdullayev öz dövründə Seygah İslam kimi tanınırdı. O, məclislərin birində İsfəndiyarın səsini bəyənib və onu özünə şagird götürüb. 1920-ci illərdə Xan Şuşinski Bakıya gələrək öz ifaçılıq fəaliyyətini genişləndirir. Xanəndənin repertuarında mahur hindi, bayatı qacar, qatar muğamları, Qarabağ şikəstəsi, arazbarı, heyratı, zərbi muğamları ilə yanaşı, xalq mahnıları və təsniflər də yer alır. Xan xalq mahnılarını xüsusi bir şövqlə oxuyur. Onlara yeni çalarlar əlavə edir. Xan Şuşinskinin öz mahnıları da var. Çox zaman xalq mahnıları kimi təqdim olunan Qəmərim, Şuşanın dağları, Dağlarda çiçək, Gözəl yarım mahnılarının musiqisi ilə yanaşı sözləri də xana məxsusdur. Mahnılarını demək olar hamısı bədahətən yaranıb. Görkəmli xanəndə 1960-cı ildə Azərbaycan Dövlət Filarmoniyasının nəzdində Muğam studiyası yaradaraq gənc xanəndələrə Muğamın sirlərini öyrədib. O, həmçinin Azərbaycan Dövlət Musiqi Məktəbində dərs deyib, Muğam ifaçılarının yeni nəslinin yetişməsində əvvəlsiz xidmətlər göstərib. İsfəndiyar Cavanşirov gənclikdə ona verilən xan adının məsuliyyətini ömrünün sonuna dək daşıyıb. Azərbaycan musiqisinin həqiqi xan olub. Azərbaycan musiqi tarixinin əvəzolunmaz korifeyi Xan Şuşinskinin səsinin yadigarı kimi günümüzə onun cəmi 240 dəqiqəlik lent yazısı gəlib çatıb. Xan Şuşinski 1979-cu ildə vəfat edib və Bakı şəhərindəki 2-ci fəxri xiyabanda dəfn edilib.